Milli Məclisin plenar iclasında Azərbaycanın insan hüquqları üzrə müvəkkilinin 2018-ci il üzrə illik məruzəsi dinlənilib. Ombudsman Elmirə Süleymanovanın təqdim etdiyi hesabatda dövlət və yerli özünü idarə orqanları, vəzifəli şəxslərin pozduğu insan hüquqları və azadlıqlarının bərpası, eləcə də digər məsələlər öz əksini tapıb. Ombudsman bildirib ki, Milli Preventiv Qrupu ölkənin müxtəlif şəhər və rayonlarında 240-ədək islah müəssisəsinə baş çəkib. O cümlədən müvəqqətdə saxlama yerlərinə, cəza çəkmə müəssisələrinə, təhsil, səhiyyə, sosial, miqrasiya və dövlət uşaq müəssisələrinə əvvəlcədən xəbərdarlıq etmədən 343 baxışlar keçirilmiş. Bu zaman saxlanılan şəxslərlə görüş keçirilir. Bunların sayı 3000-dən artıqdır və onların vəziyyəti ilə tanış oluruq. Onların saxlanılma şəraiti ilə tibbi yardımın göstərilməsi, onlara qarşı rəftarla yaxından tanış oluruq və səlahiyyətli dövlət orqanlarına müraciətlər yetiririk. Milli Preventiv Qrupunun üzvləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saxlanılıq imkanları məhdud uşaqlar, pensiya yaşına çatan, habelə 50-liyi olan şəxslər üçün sosial xidmət məsələlərinə də baş çəkib. Şikayətlərin təhlilinin nəticəsində müvəkkil qanunvericinin təkmilləşdirilməsi ilə bağlı təkliflər verib. Millət vəkilləri Ombudsmanın qaldırdığı məsələləri müzakirəyə çıxarıblar. Qaldırılan və diqqəti cəlb edən məsələlərdən biri pensiya yaşına 10 il qalmış qadınların və 7 il qalmış kişilərin deməli, ixtisarla bağlı güzəşt hüquqlarının verilməsi məsələsidir. Mən bu məsələni tamamilə dəstəkləyirəm, hesab edirəm ki, bu insanlara biz bu şəraiti yaratmalıyıq. Çünki artıq öz ahıl yaşlarında, pensiya təqaüdünə az qalmış yaşda işdən çıxan hər hansı bir səbəbdən ixtisara düşən işçilər yenidən iş tapmaqda çətinlik çəkirlər, xüsusən uzun illər işlədiyi kollektivdən ayrılırlar. Bu da onlara həm sosial, həm də psixoloji təsir edir. Ailələr müraciət edir, özəlliklə autizm və Down sindromlu uşaqların təhsil hüquqlarından bağlı. Bu hüquqlar məsələsinə biz ciddi yanaşmalıyıq. Elmirə xanım da bunu xüsusi vurğulayıb ki, evdə təhsil almaq hüququ verən xəstəliklərin siyasına mütləq Down və autizm xəstəlikləri daxil edilməlidir ki, həmin bu sindromdan əziyyət çəkən uşaqların evdə təhsil alması, evdə təhsilə cəlb olunması məsələsi çox ciddi bir məsələdir. Mən inanıram ki, bu çağırışları eşidiləcək. Deputatlar Ombudsmanın illik məruzəsini qəbul ediblər. Plenar iclasda gənclər siyasəti haqqında qanuna dəyişikliklər də üçüncü xunuşda qəbul edilib. O cümlədən torpaq, şəhər salma və tikinti, cinayət, inzibati xətalar məcəllərinə təklif olunan dəyişikliklər də təsdiqlənib. Vərə Həliyevə, Ülviyyə Sabirqızı, Firuz Rəhimov, CBC.